Cari ilin ilk 6 ayında büdcə maliyyə öhdəlikləri artıqlaması ilə icra edilib. Belə ki, ilk 6 ayda büdcə gəlirləri 11 milyard 684,5 milyon manat olaraq proqnozlaşdırılsa da, büdcə daxil olmaları 12 milyard 22,7 milyon manat təşkil edib. Lakin ölkənin hərbi müdafiə qabiliyyəti başda olmaqla COVID-19 pandemiyasının yaratdığı sosial məsuliyyətlər, səhiyyə sisteminin ehtiyaclarının artması, karantin rejimi ilə əlaqədar axsayan sahələrə yardımların edilməsi kimi reallıqlar büdcəyə dəyişikliyinə səbəb oldu. Bir qaz xəbər verir ki, bu sözləri redaktor az açıqlamasında iqtisadçı Cavid Süleymanov bildirib. O deyib ki, 2020-ci ilin dövlət büdcəsinin gəlir hissəsi 24 milyard 124 milyon manat, xərclər hissəsi isə 27 milyard 492,2 milyon manat təşkil edəcəyi təxmin edilib. Yəni 3 milyard 368,2 milyon manat səviyyəsində büdcə kəsri ortaya çıxır. Pandemiya dövrünün yaratdığı yeni fiskal mənzərəni nəzərə alsaq, büdcə kəsrinin ümumdaxili məhsuluna olan nisbətini digər ölkələrlə müqayisədə olduqca qənaətbəxş hesab etmək olar. Bu rəqəm qətiyyən qorxulu bir rəqəm deyil. Bununla birlikdə büdcə kəsrinin maliyyələşməsində hər hansı problem yaşanacağı gözlənilmir. Bütün bunların nəticəsi kimi 190 manat vəsaitin verilməsi büdcə üzərində ciddi yük deyil. Büdcəyə edilən dəyişiklər sırasında sosial müdafiə və sosial təminat üzrə maliyyə dəstəyi məqsədi ilə 238 milyon əlavə vəsait cəlb edilib. Bu da hardasa 636 min insana 2 ay müddətində bir dəfəlik yardım üçün yetərli məbləğin olması deməkdir. Azərbaycanın büdcə fiskal öhdəliklərinin vaxtı-vaxtında icra etməsi büdcənin dəyişim dinamiklərinin yeni çağırışlara və zəruri ehtiyaclara uyğun dəyişməsi və büdcə kəsri kimi iqtisadi situasiyalar qarşısında effektiv davranmasını göz önündə tutaraq 190 manat məbləğində olacaq bir dəfəlik ödənişlərin büdcə mexanizmi üzərində ciddi yük olmadığı görülməkdədir. Bir dəfəlik ödəniləcək 190 manat minimum istehlak səbəti əsasında hazırlanıb. Dünya praktikasında görülüb ki, bir dəfəlik sosial yardımların məbləği minimum əmək haqqı və ya ortalama əmək haqqı üzərindən deyil, minimum istehlak səbəti üzərindən aparılır. Təbii ki, bu məbləğin həcmi ortalama yaşam standartları ilə müqayisədə müzakirəyə açıq bir məsələdir. Lakin pandemiya mühitində formalaşmış iqtisadi davranışları da nəzərə alsaq sadəcə zəruri mal və ehtiyacların marjinal fayda qədər istehlak edilməli olduğu dönəmdə bu vəsait hesabına ehtiyacları qarşılamaq mümkündür. Yəni bu məbləğ ictimai iaşə obyektlərinin bağlı olduğu, küçəyə çıxmağın məhdud olduğu bu dönəmdə sadəcə qida, tibbi təchizat və zəruri ehtiyacların ödənilməsində istifadə ediləcəyi təqdirdə fərd başına yetərli sayıla bilər.